Amerika Birləşmiş Ştatlarının məşhur Forbes jurnalı 2014-cü il üçün dünyanın ən nüfuzlu qadınının adını açıqlayıb. Bu adam artıq 9-cu dəfədir ki, Almaniya kansleri Angela Merkel layiq görülüb. Angela Merkel 4-cü il ardıcıl olaraq birinci yeri Birləşmiş Ştatların prezidentinin xanımı Michelle Obama-ya uduzdu. 2011-ci ildən isə Almaniya kansleri birinciliyi geri qaytara bilib. Dünanın hər il tərtib etdiyi və 100 qadının yer aldığı siyahıda bu il üçüncü pillədə Amerika Birləşmiş Ştatları Federal Ehtiyat Sisteminin sədri Janet Yellen qərarlaşıb. Üçüncü yer isə Microsoft şirkətinin təsisçisi Bill Gates-in həyat yoldaşı Melinda Gates tutub. 4-cü yerdə Braziliya prezidenti Dilma Rousseff qərarlaşıb. ən nüfuzlu qadınların ilk beşliyini Beynəlxalq Valyuta Fondunun sədri Christine Lagarde tamamlayır. Siyahının ən gənc nüfuzlu qadını ötən il olduğu kimi 28 yaşlı Amerikalı müğənnidir Lady Gagadır. Ən uh, yaşlı like nüfuzlu qadın isə Britaniyanın kraliçası 88 crisis, yaşlı um, ikinci Elizabet hesab edilir.